Bu dəqiqələrdə başa çatan Müdafiə Nazirliyi Məlumat Mərkəzinin briefingində Ağdərə rayonu Talış kəndi ətrafında olan strateji əhəmiyyətli yüksəkliklərin ələ keçirildiyi xəbəri verilib. Hal-hazırda ələ keçirilən yüksəkliklərdən daha effektli əks-hücum həmlələri həyata keçirilir. Məlumat mərkəzində bildirilir ki, dünəndən bəri davam edən şiddətli döyüşlər nəticəsində düşmənin 24 tank, 15 OSA Zenit raket kompleksi, 18 pilotsuz uçuş aparatı, ölü və yaralı olaraq isə 550 canlı qüvvəsi məhv edilib. Əlavə olaraq isə məlumat verilib ki, erməni tabor komandiri Polkovnik Leytinant Lernik Babayan başda olmaqla qrupu ilə birlikdə məhv edilib. Hal-hazırda da davam edən şiddətli döyüşlərdən Azərbaycan generalı Mayıs Bərxudarov xalqına səslənərək deyib, Mən və rəhbərlik etdiyim qoşun son damla qanımıza qədər vuruşub, işğalda olan torpaqlarımızı azad edəcəyik. Tanrı əskərlərimizi qorusun.